Ermənistan canını Rusiyadan qurtarmağa çalışsa da bu o qədər də asan məsələyə oxşamır. Strateji müttəfiqlər arasında yaranan fikir ayrılığı Ermənistanı qərbə üz tutmağa vadar edib. İki ölkə arasında münasibətləri dəyərləndirən Qazaxıstanlı politolog Orjas Əmirjanov bildirib ki, Ermənistan Təhlükəsizlik Şurasının katibi Qriqoryanın Moskvaya getməkdən imtina etməsi İrəvanın Rusiya ilə bağlı tədbirlərdə iştirakını sistemli şəkildə məhdudlaşdırdığını bir daha bariz nümunəsidir. Səbəb isə İrəvanın hərəkətlərinə təkcə Parisdən deyil, həm də Vaşinqtondan nəzarət edilməsidir. Vaşinqton Ermənistana tərəfdaş dövlət kimi yox, bir növ vasal qurum kimi baxır. Amerika Birləşmiş Ştatları və İrəvanın bəzi bəyanatlarına əsasən Ermənistanın əzmlə həyata keçirmək istədiyi müəyyən fəaliyyət planı var. Üstəlik Paşinyan yaxşı anlayır ki, Fransanın Cənubi Qafqaza təsir gücü yetərli deyil. Bir sözlə Ermənistan zəif qadın kimi etibarlı güclü kişi axtarır. Ermənilər Amerika Birləşmiş Ştatlarını daha güclü kişi hesab edirlər. Bu Ermənistanın baş nazirinin düşünülmüş yanaşmasıdır. Amerika Birləşmiş Ştatları və Ermənistanın bu yaxınlarda keçirdiyi hərbi təlimləri xatırlayıb. MDB məkanında bu cür mürəkkəb təxribatlarla ermənilərdən başqa kim öyünə bilər? Bu sadəcə Moskvanı qıcıqlandırmaq üçün gündəmdə olan siyasi teatr deyil. Bu Ermənistan hökumətinin Amerika Dövlət Departamenti və Amerika Birləşmiş Ştatlarının digər strukturları ilə fəal şəkildə əlaqələrini inkişaf etdirdiyinin real əlamətləridir. Qazaxıstanlı politoloq hesab edir ki, Amerika Birləşmiş Ştatlarının planı Ermənistanın MDB məkanından, Avrasiya İqtisadi İttifaqından və Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından çıxmasına nail olmaqdır. Stat, Vaşinqtonun Amerikanın Ermənistan ərazi bütövlüyünün keşiyində dayanması və onun da müxtəlif sahələrdə əməkdaşlıq etməsi ilə bağlı son bəyanatı Ermənistanın MDB ilə əməkdaşlığı dayandıracağına, Avrasiya İqtisadi İttifaqdan çıxdığını elan edəcəyinə və Amerika hərbçilərini regiona dəvət etməsi ilə nəticələnəcək. Baxmayaraq ki, başlanğıcda onlar humanitar örtük altında olacaqlar. Düşünürəm ki, Vaşinqton İrəvanı Kremlin əsas alətlərindən biri kimi MDB və Avrasiya İqtisadi İttifaqının strukturunu çökmək əmri verib. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatından çıxmaq kifayət qədər təxribat xarakterli hərəkətdir. Moskva bunu son dərəcə mənfi qəbul edə bilər. Deməli, Paşinyan bu addımı ən sona saxlayacaq. Statın sonu.